Sentyabrın 3-də Prezident İlham Əliyev Sumqayıt şəhərinə gəldi. Dövlətimizin başçısı ümummilli lider Heydər Əliyevin şəhərin mərkəzində ucaldılmış abidəsini ziyarət etdi. Prezident İlham Əliyev Sumqayıt Kimya Sənaye Parkında Azmombat MMC'nin açılışında iştirak etdi. Müəssisə Sumqayıt Kimya Sənaye Parkının fəaliyyətə başlayan 17-ci rezident idi. Burada istifadə müddəti bitmiş quruluşun turşulu akkumulyator batareyalarının utilizasiyası aparılacaq. Nəticədə profilen və yüksək sıxlıqlı polietilen, quruluşun külçə, quruluşunlu aktiv kütlə və ammonium sulfat məhlulu əldə olunacaq. Müəssisə ildə 30 min ton akkumulyator utilizasiya etmək gücünə malikdir. Dövlətimizin başçısı Sumqayıt Məhkəmə Kompleksinin açılışında da iştirak etdi. Konseptual baxımından yeni olan, öz funksionallığı ilə fərqlənən müasir məhkəmə kompleksi 6 məhkəməli. O cümlədən Sumqayıt Apellyasiya, İnzibati, Kommersiya və Ağır Cinayətlər, Sumqayıt Şəhər eləcə də müvəqqəti olaraq Qubadlı rayon məhkəmələrini əhatə edir. Prezident İlham Əliyev, Heydər Əliyev Fondu tərəfindən yeni inşa olunan 1100 şagird yerli Sumqayıt şəhər 20 nömrəli tam orta məktəbdə yaradılan şəraitlə də tanış oldu. Təhsil müəssisəsində 42 sinif otağı, fən kabinələri, laboratoriyalar, əmək və hərbi təlim otaqları, kitabxana, akt və idman zalları, yeməkxana yaradılıb. Dövlətimizin başçısı Sumqayıt şəhərində güzəşli mənzil layihəsi çərçivəsində növbəti yaşayış kompleksinin təməlində qoydu. Burada 9, 12 və 16 mərtəbəli 11 bina inşa olunacaq. Ərazidə həmçinin 90 yerlik uşaq bağçası da tikiləcək. Sonra Prezident İlham Əliyev enerji sistemin rehabilitasiya proqramı çərçivəsində inşa olunan Sumqayıt elektrik stansiyasının yeni estakada nasos stansiyasının açılışında iştirak etdi. Yeni estakada üzərində tikilən və elektrik stansiyasını xüsusi üsulla soyuducu su ilə təmin edən yeni nasosxana istilik energetikası sayəsində ilk təcrübə sayılır.